Bərdə rayonunda sərnişin qatarı yaşlı qadını vurub. Qalanews xəbər verir ki, hadisə şəhərin Köhnə Bazar adlanan ərazisində qeydə alınıb. Sərnişin qatarı Ağdam rayonunun Mərzənikəndindən məcburi köçkün olan və hazırda Bərdə rayonunun Alaçadırlıq qəsəbəsində yaşayan Mənsurə Quliyevanı vurub. Hadisə qadının işdən çıxdığı vaxt baş verib. Belə ki, o 88-ci ildə təvəllüdü Məmmədov kənan Elburs oğlu ona qatarın yaxınlaşdığını görüb. Oğlanı itəli yərə relsin üzərindən kənara atan qadını qatar vurub. Yaralı dərhal Bərdə rayon mərkəz xəstəxanasına çatdırılıb. Hadisə zamanı onun sol qolu qopub